Qarabağın ilk ali məktəbi 1969-cu ildə Xankəndidə fəaliyyətə başlayıb. Əvvəlcə Azərbaycan Pedagoji İnstitutunun Xankəndi filialı kimi. Ali məktəbin 100 tələbəsi olub. Onlardan biri də Xocalı şəhəri Kosalar kənd sakini Vagif Ağayevdir. Qarabağ işğal olunandan sonra Gəncədə məskunlaşan Vagif müəllim, bundan sonra Qarabağ Universiteti kimi fəaliyyət göstərəcək ali məktəbin ilk məzunlarındandır. Mən orta məktəbi qutaranda arzum olub ki, riyaziyyat müəllim işləyəm, olum. 69-cu ildə məlum oldu ki, Xankəndində iki fakültə, dil ədəbiyyat və riyaziyyat fakültələri açılacaqdır. Biz Bakıya ərizə verdik, APİ-yə və imtihan verdik. Beləliklə də biz Xankəndinin APİ-nin ilk buraxılışı olduq. Azərbaycan Pedagoji İnstitutunun Xankəndi filialında ilk dövlət imtihanı 1973-cü ildə keçirilib. İmtihana birinci girən də Ali Məktəbin əlaçı tələbəsi Vagif Ağayev olub. Və ilk orada dövlət biletini, imtihan biletini mən çəkmişəm. Və mən çölə çıxanda bütün tələbələr məni elə bilirən ki, nəysə bir yüksək belə alqışladılar, elədilər, dövlət imtihanı necə keçdi, nətər keçdi, mən tələbələri məlumatlandırdım. İndi o dövrdən 50 il keçir. Çox arzu eləyərək ki, bizim tələbələr, indiki ağsaqqa ağır çəklər, yığılardıq bir yerə, bir görüş keçirərdik. 1973-cü ildə isə Azərbaycan Pedagoji İnstitutunun Xankəndi filialının bazasında müstəqil ali məktəb yaradılıb və 1988-ci ilə qədər fəaliyyət göstərib. Həmin ali məktəbin bazasında Qarabağ Universitetinin yaradılması Vagif Ağayevi və onun tələbə yoldaşlarını hədsiz sevindirib. Biz çox bir sevinç içindəyik, yüksək dərəcədə sevinç içindəyik. Ona görə ki, artıq Qarabağımız azaddır. Bu sevinçdən dünyada dəyər, heç bir sevinç ola bilməz. 30 ildir torpağımız işğal altında, artıq torpağımız azad olubdur. Yaxın vaxtlarda biz gedib o torpaqda yaşayacaq Allahın köməkdir də. Qarabağ Universitetində təhsil alacaqdır gələcək nəslimiz və orada lazımı bütün sahələr üzrə kadrlar yetişdiriləcək. Dövlət başçısının sərəncamı ilə növbəti tədris ilində Xankəndi şəhərində Qarabağ Universiteti fəaliyyətə başlayacaq. 20 ixtisas üzrə 1000 tələbə qəbul olunacaq. Gələcəkdə isə bu universitetin fəaliyyəti genişləndirilərək 10 istiqamət üzrə 10 min tələbənin ali təhsil alması nəzərdə tutulur. Qarabağ məzunlarının gözü aydın olsun. Tezliklə, inşallah Allahın köməkliyi ilə Xankəndi Universitetinin açılışında iştirak edək. Xaliq Qurbanlı, Rəşidə Zülfüqarova, Fuad Quliyev, ASTV Xəbər.